Hər kəsə salam. Deməli bu gün belə deyək də, ayaq yolumuz gələndə hansı tualetə işimizi görmək istəyirik, görərik, onu sıralayırıq. Vallah bu yerdən tualetdir bu. Özü nə gündədir? Nə gündəsə o qədər də vacib deyil. Tualetdir də normal olar. Amma yerdən olmağı yox, onunla həm narahat olur, həm də nəyə lazımdır da yəni. Yəni narahatdır da, o çömbəlki o olacaq, lazımdır. Bu qırılıb o tualetin orası. Amma yenə də 7. Bu tualet. Allah, işlərin görüblər, basmayıblar. Yəni suyu basaram sonra təbii ki işimi görərəm də. Bu da yerdən yenə də, yəni bu da yox. Bu, mən o vaxtı Mərdəkanda qalırdım, reabilitasiya mərkəzində. Bu yerimək məsələmə görə. O xəstəxana tualetinə oxşuyur. Oranın tualetinə oxşuyur. Yəni də normal olaraq 5, yəni olar. Niyə də olmasın? Bu da yanları nəzərə almasaq tualetdir də. 4. Bu nədir? Dəniz. Oyda. Bu nətər? Niyə də yox ki, yəni. Ola bilər yəni. Bu direkt bir də yəni. Günlüyü 1000 manatlıq məsələn otelin tualetinə oxşuyur. Çıxılmaz vəziyyətdə qalsan, hə, bu da olar da. 2 deyək. Ay dala, bu nədir? Elə yaxşı yerinə gəldi, xoşum gəldi bu sıralamada. O nədir o həm batasan, istanasan, o nədir? Deməli, mənim sıralamam belə oldu. Siz edin görək sizdə necə olacaq.